Bugün paytaxt Bakı daha möhtəşəm bir tədbirə ev sahibliyi etdi. Azərbaycan Respublikasında təhsil alan xarici tələbələrin birinci forumu baş tutdu. Sudan vatandaş. Hansı ali təhsil müəssisəsində təhsil alırsınız? Azərbaycan Tibbi Universitetdə. Hansı fakültə? Müalicə. Beşinci kurs? Beşinci kursda. Azərbaycanda təhsil haqqında danışanda danışa bilmirəm. Bilirsiniz niyə? Çox gözəl, dərslərə gözəl keçirlər. Bizə heç vaxt, yəni heç eləmirəm mən yəni xariciyəm. 3 ildir Azərbaycandayım. Biz 1 ildə hazırlık keçiyoruz. Ona göre 3 yıldır. Azərbaycan təhsili haqqında fikirlərinizi bilmək olar mı? Sizi qane edir? Azərbaycan təhsili aslında sistemi daha düzgün uygulansa çok güzel bir eğitim, yani güzel bir sistemin olduğuna inanıyorum. Türkmenistan vatandaşıyım. Burada Qafqaz İnstitutunda okuyorum. Neçinci kursa təhsil alırsın? Ben üçüncü kursa təhsil alırım. Artık 3 ildir ki Azərbaycanın təhsil sistemiyle tanışsınız. Bəli. Qane edir mi sizi? Qafqazın təhsil sistemi bəli qavanı eləyir. Özellikle de Azərbaycan diğer üniversitelerinde de eşitliyim kimi Bologna sistemi uyğunlaşıbdı. Sizin hansı problemleriniz var ve istəyirdiniz ki Azərbaycan hükümeti məhz bu problemlerin həlli istiqamətində konkret adımlar atsın? Hele ki belə bir büyük çetinlik çekmemişik. Ama ki bizim ikinci, üçüncü illerimizde böyle yerleşmeyle alakalı bir problemimiz olub. Ondan qırağı belə bir problemimiz olmayıbdı. Müsahibə almaq üçün bu əcnəbi gəncləri xüsus olaraq seçməmişik. Kimə yaxınlaşdıqsa onlar Azərbaycan dilində gördüyünüz kimi çox gözəl danışırlar. Tələbə gənclər bütün dövrlərdə cəmiyyətin aparıcı qüvvələrindən biri olub. İndi qloballaşan dünyada təhsil almaq, müasir ixtisaslara yiyələnmək baxımından gənclər üçün böyük seçim imkanları yaranıb. Əcnəbi tələbələr Azərbaycanı da təsadüfən seçmədiklərini deyirlər. Onlar hesab edir ki, Bakıda yaşamaq və təhsil almaq çox rahatdır. Azərbaycan ölkəsi mənim sinifimdir və Azərbaycan xalqı mənim müəllimimdir. Burada çoxlu şey öyrənmişəm. Azərbaycan xalqı çox sevirəm. O çox qonaqpərvər insanlardır. Həm də onun tarixi, musiqisi çox yaxşıdır. Onun muğam musiqisi xoşuma gəlir. Həm də onun yeməkləri. Lakin xarici tələbələrin problemləri də az deyil. İsmailova Gözəl. Hansı ölkəni təmsil edirsən? Türkmenistan. Neçə ildir Bakıda təhsil alırsan? Mən birinci kursda oxuyuram, 9 ayda buradayım. Hansı universitetdə təhsil alırsan? Xarici Dillər Universitetində. Hansı fakültə? İngilis dili nömrə 1. Mən ilk öncə yerləşmək tələbələrin yer problemini həll olmasını istəyərdim. Sonra da ki, təhsil haqları çox yüksək olduğu üçün onu aşağı salınmağını istəyərdim. Yani birincisi bizim burada kalabileceğimiz bir yurt yok. Hariçten gelen Bakü'deyet Üniversitesi, aslında her üniversitenin yurdu var. Fakat ne yazık ki bizim yurdumuz kaçkınlar tarafından şu anda kullanıldığı için bir yurdumuz yok. Yaşayış büyük problem oluyor hariçten gelen talebeler için. Dünyanın hansı ölkəsində yaşamasından asılı olmayaraq, bugün gəncləri, xüsusilə tələbə gəncləri bir ideya birləşdirir. Demokratiya, azad cəmiyyət, təhsil, fəaliyyət və yaradıcılıq sayəsində hər tərəfli imkanların yaradılması. Azərbaycanda təhsil alan xarici tələbələrin birinci ümumi respublika forumu da bu məqsədlə keçirilib. Təşkilatçı Bakı Beynəlxalq Tələbə Klubudur. Və əsas məqsədimiz ondan ibarətdir ki, ölkəmizdə təhsil alan 6000-dən çox əcnəbi tələbələrə tələbələrin şəbəkəsinin daha da gücləndirilməsi, koordinasiya seçlərinin daha da möhkəmləndirilməsi və eyni zamanda onların təşəbbüslərinə dəstək verilməsi, eyni zamanda onların problemlərinin həllində onlara yardımcı olmaq və onların təklif və suallarının bu forum vasitəsilə işıqlandırılmasıdır. Tədbir Azərbaycan Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurası və Azərbaycan Gənclər Təşkilatları Milli Şurası dəstək verib. Onlar hesab edirlər ki, əsas hədəflərdən biri Azərbaycan həqiqətlərinin dünya ictimaiyyətinə çatdırılmasında xarici tələbələrin potensialından düzgün istifadəni təmin etməkdir. Mən düşünürəm ki, bu gələcək planların başlanıcıdır.
Azərbaycanda təhsil alan tələbələr çox böyük qüvvədir. Mənə verilən məlumata görə 60-dan çox ölkəni bu gün təmsil edən tələbələr var. Bu deməkdir ki, biz birbaşa 60-dan çox ölkəyə Azərbaycan haqqında ilk mənbədə məlumat vermə imkanımız var. Forumda əcnəbi tələbələrin diqqəti Azərbaycanın işğal olunmuş ərazilərinə, Dağlıq Qarabağ münaqişəsinə cəlb edilib. Əcnəbi tələbələr ölkənin bütün problemlərinin həllində, xüsusilə Dağlıq Qarabağ münaqişəsinin dinç yolla həll məsələsində Azərbaycan xalqı ilə həmrəy olduqlarını bildiriblər. Onlar beynəlxalq qurumlar qarşısında Dağlıq Qarabağ münaqişəsinin təcili həlli, məcburi köçkünlərin doğma yurdlarına qaytarılması barədə arzularını ifadə ediblər. Özbəkistanlı tələbəyəm. Azərbaycan 4 il təhsil alıram. Burada İqtisad Universitetində oxuyuram. İqtisad Universitetində təhsilim davamında burada çox uğurlu həyatım keçmişdi. Yəni ki, tələbəlik həyatı mənim üçün İqtisad Universiteti ilə tam bağlıdır. Mən Azərbaycanda ən narahat eləyən bu Qarabağ problemidir. Qarabağ, yəni Azərbaycanda 20% torpağının işğal edilməsi mənim üçün çox ağır bir halətdir. Forumun rəsmi hissəsində əcnəbi tələbələrin ana dilimizdə səlis danışması hər kəsi heyran etmişdirsə, bədii hissədə onlar hamını təəccübləndirir. Gənc Cənubi Koreyalı Kim Min Seondu, o Milli Konservatoriyanın tələbəsidir. Azərbaycan milli muğamının sirlərinə yiyələnir. Digər xarici tələbələr də Azərbaycan mədəniyyətlərindən bildiklərini nümayiş etdirdilər. Azərbaycan cəmiyyətinin tərkib hissəsi kimi xarici tələbələr bu ölkənin daha da inkişaf etməsinə dəstək olmaq arzusundadılar. Çünki əcnəbi tələbələr Azərbaycanda özlərinə qarşı həmişə doğma münasibət, böyük qonaqpərvərlik, diqqət görürlər və bu ölkəni özlərinin ikinci vətəni hesab edirlər.